Laçın. Laçına doğru gedirik burada. Şahmar Allahverdiyev 2020-ci ilin Qarabağ müharibəsi iştirakçısıdır, amma hələ də veteranlıq statusu ala bilməyib. O, əvvəlcə aktiv döyüşlərə qoşulmasa da, sonradan müharibədə birbaşa iştirakçı olduğunu deyir. Özüm Laçına kimi getmişəm. Talaş, Suqovşan, Füzuli, Cabrail, Laçın, Qubadlı. Orada psixi pozğuntularım oldu, yaralandım. Yani ona baxmayaraq, yani bugünkü gündə nəinki qazilik, qazilik istəmirəm. Yəni ki, veteranlığı belə vermirlər. 2020-ci il müharibəsi bitdikdən sonra müxtəlif vaxtlarda veteranlıq statusu ala bilmədiklərini deyən bir neçə ayrı qrupda cəmlənmiş hərbçilər Müdafiə Nazirliyi və Nazirlər Kabineti qarşısında etirazlar edib. Şahmar Allahverdiyevin də iştirak etdiyi sonuncu etiraz iyulun 20-sində Nazirlər Kabineti önündə baş tutub. O deyir ki, şikayətini heç vaxt yazılı sürətdə etməyib, birbaşa qəbul üçün Nazirlər Kabinetinə gedib. Dedilər ki, adınızı Müdafiə Nazirliyi məmnə şey sayt var dedi, bilməm nə var dedi. Ora dedi vurmayıb, sistemi otuzdurmayıb. Sonra dedilər ki, Vayni biletdə səhv məlumat olub, hərbisən səhvidir. Mən gündə bir söz deyirlər də, bax belə. 2020-ci ildən sonra müharibə iştirakçılarına veteranlıq statusu verilməsi barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama görə 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək müharibədə döyüş əməliyyatlarında iştirak etmiş. Tapşırıqların yerinə yetirilməsi üçün ezam olunmuş, döyüş əməliyyatlarının planlaşdırılmasını, hazırlanmasını və ya idarə edilməsini həyata keçirmiş və hərbi aviasiya, hava hücumundan müdafiə, radioelektron kəşfiyyat və mübarizə, pilotsuz uçan aparatlar, raket və artilleriya bölmələrinin tərkibində döyüş əməliyyatlarında bilavasitə iştirak etmiş şəxslərə veteranlıq statusu verilir. Nazirlər Kabineti önündə etiraz edənlərin bir çoxu deyir ki, müharibə vaxtı arxa cəbhədə olduqları üçün status ala bilmirlər. Bildirirlər ki, istənilən halda döyüş üçün gediblər, əmrə tabi olaraq arxa cəbhədə qalıblar. Müdafiə Nazirliyinin bu ilin yanvar ayı üçün açıqlamasına görə müharibə veteranı adını almaq istəyən 4300 nəfərdən məlumatlarının dəqiqləşdirilməsi tələb olunub. 1042 nəfərə isə Nazirlər Kabinetinin 216 nömrəli qərarının tələblərinə zidd olduğuna görə imtina verilib. Müharibə veteranlarına vəsiqə və hər ay 80 manat prezidentə qaydı verilir. Onlar özünə məşğulluq proqramına növbədən kənar cəlb edilir, kiçik ailə təsərrüfat və müəssisələrini qurmaları üçün aktivlərlə təmin olunurlar. Hərbi ekspert Ədalət Ferdiyev deyir ki, müharibə iştirakçılarının veteranlıq statusu ola bilməməsinin əsasən iki səbəbi var. Bəzən müharibə iştirakçıları qanunda göstərilən ərazidə xidmət etməsələr də veteranlıq statusu almaq istəyirlər. Bu isə hazırki qanunvericiliyə görə mümkün deyil. Digər səbəb isə tələb olunan sənədlərin çoxluğu, qurumlar arasında rabitənin zəifliyi və işçi gücünün azlığıdır. Onlarla müraciət o cavabının səhv getməsinin və yaxud da mənfi cavab alınmasının səbəbi ondan ibarət olub ki, insanların finkodunda sadəcə bir rəqəm səhv yazılıb. Buna görə sənəd qayıdır Nazirlər Kabinetindən geri Müdafiə Nazirliyinə, oradan hərbi hissəyə, hərbi hissədən bölməyə, bölmədən vətəndaşa çıxırlar, vətəndaş da artıq təxris olunub, təzədən o sənədin təqdim edir, bu sənəd düzəlir, təzədən geri eyni ardıcıllıqla geri gəlməsi aylar çəkir. Müdafiə Nazirliyinin azaldı radiosuna deyilib ki, veteranlıq ilə bağlı müraciətlərin hər birinə baxılır. Bəzi məsələlər var ki, bəzi dəqiqləşdirilir, sənətlər dəqiqləşdirilir, bütün zəruri sənətlər toplanır, sorğular göndərilir, sorğuların da nəticəsi toplanandan sonra artıq veteran komissiyası barədə sənətləri hazırlayıb qərar verir. Hərbi ekspert onu da deyir ki, Şahmar və onun kimi sonradan ön xəttə gətirənlərin statusu ala bilməməsi də texniki səhvlərdir və bürokratik maneələr bu problemin həllini gecikdirir. Şahmar Allahverdiyev iddia edir ki, müharibədə olarkən onun həlak olması xəbəri anasına verilib deyə anası vəfat edib. Üstəlik, döyüş vaxtı aldığı kontuziya da onu əsəb edib. İndi o, travmalarını sağaltmaq istəyir. Arxa cəbhədə olmuşamsa, mənim sağlamlığım harada itdi, harada qaldı? Arxa cəbhədə, belə çıxır, onda yerdə oturub televizora baxanda mən sağlamlığımı itirmişəm də. Hərbi ekspert Ədalət Verdiyev, Şahmar Allahverdiyev kimi veteranlıq ala bilməyənləri tövsiyə edir ki, Müdafiə Nazirliyinə veteranlıq statusu tələbi ilə rəsmi məktub göndərsinlər. İmtina alarlarsa, məhkəməyə üz tutsunlar.